Anamdan yadigar nağmələr silsiləsindən bazım Gülsümə məktub. Necə yad görürəm doğma yerləri. İlk dəfə qarşıma çıxmadı anam. İlk dəfə anamsız açdım səhəri. İlk dəfə anamsız düşəcək axşam. Uyuşa bilmirəm kəndimizə ta. Başqa nağməlidir bulaqlar indi. Sanki mən tərəfə əyilmir, hətta mənsiz çırpılmayır budaqlar indi. Demək ki, ay bacım, anam əvəzi, qardaş etibarım bəs hara getdi. Bir də bu yerlərə dönmək həvəsim, anamla birlikdə məzara getdi. Hörməti ayrıdır qardaş bacının. Tək ana nəfəsi üzümə dəymir. Bəs hanı, qocaman qoz ağacının dibindəki cəhrə gözümə dəymir. Uşaqlar çıxardıb tağalağını. İydən də bir mismar kəsibdi hərə. O künçdə toz basmış yun darağını, yəqin satmışsınız hörümçəklərə. Elə bil yarpızın dəyişib tamı. Nanənin ətri də azalıb biraz. Çağırın, çağırın əziz anamı. Belə bağça olmaz, belə bağ olmaz. Əyib atamda ömrün gərdişi. Dünyanın qəribə sirləri varmış. Ömür yoldaşını itirən kişi uşaqdan da betər yetim olarmış. Çətindir, ay bacım. Bunları görmək, gözdə bir baxışla oda düşərmiş. Uşaqlıq itirmək, gənclik itirmək, ana itirəndə yada düşərmiş. Nə lovğalıq bilin, nə də ki ayıb. Mən daha köçəri, köçəri quşam. Bu gecə üstümü örtən olmayıb, bu gecə yamanca soyuqlamışım. Örüşdən quzular dönüb mələşir. Bozinək axtarır səsini onun. Yadıma bir sözün, bir misram düşür. Sırağı anaymış ata yurdunun. Son anında. Axır nəfəsinə yetişmədim mən. Son dəfə bağrıma basmadım onu. Ah, niyə görmədim gözündə sönən son həyat eşqini, son arzusunu? Yudu başdaşını gözümün yaşı. Göz yaşı yeni can vermir adama. İlk dəfə qarğıdım qohum qardaşım, ilk dəfə acıdım doğma atama. Qapadı gözünü o mənsiz necə? Necə dəfn etdiniz məndən xəbərsiz? Bir qarı dilləndi. Anan ölüncə dedi ki, balamı çağırmayın siz. Qorxar, işi çoxdur. Azca ağladı. Qorxdu ki, eşidib kədərlənərsən. Son anda şəklin o qucaqladı. Gözünə baxmadı qəhərlənərsən. Yarama köz bastı bu sözlə mənim. Qopdu ürəyimdə yanıqlı nida. Ana qəlbinə bax, övlad qəmini görmək istəməyib son anında da. Ana yaşı, daha gəlməyəcək anamın səsi. Mənə də taleyin yumruğu dəydi. Düzü azığıma gəlir, bəzisi soruşur mərhumun yaşı neçə idi. Bilmirəm, düşmüşdü saçlarına dən. Dolaşır suala cavab başımda. Ana kədərini yaş mıdır ölsən? Ana itirmişəm, ana yaşında. Cümə günləri. Anam cümə günü yeriğiş elər. Samavar odlayar, ocaq qalardı. Elə bil o günün çayı ətirri, xörəyi daha da tamlı olardı. Ruh əcdadların deyərdi anam, bizə qonaq gəlir cümə günləri. Onları ehsanla qarşılamasam küsərlər, bir daha dönməzlər geri. Onlar xoş söhbəti, xoş üzü sevir. Dava dalaş olsa çıxıb gedərlər. Tüstüsüz ocağı, işıqsız evi dağıdıb gedərlər, yıxıb gedərlər. Atam da o günlər evə tez gələr. Fəqət soruşmazdı qonaqlar hanı. Onlar bu inamla bəlkə də elə, bizə tanırdırdı əzdadlarını. Qəribə gəlsə də mənə o inam. Anam bu dünyada köçəndən bəri, özüm də bilmədəm harada olsam, evə tələsirəm cümə günləri.